Bəli, əziz müştərilər, sizə hal-hazırda endirim kampaniyasında olan məhsulları göstərirəm. Sasiskanın qiyməti 12 manat 99 qəpiyə endirilmişdir. Həmçinin toyuğun hissələrində də endirimlər özünü göstərir. İstər bud dibi, bud, qanad, file, bunların hamısı endirimdədir. Hal-hazırda mağazada mövcuddur. Gəlib əldə edə bilərsiniz. Bununla yanaşı digər endirimlərimiz də mövcuddur. Həm ərzaq, həm qeyri-qida, həm də geyim məhsullarında da bu endirimləri görə bilərsiniz. Sunar ayçiçək yağı da endirimdədir. Bununla yanaşı xiyarın qiyməti 85 qəpiyə endirilmişdir. Həmçinin burada Savilanın makaronları hal-hazırda 1 manat 44 qəpiyə endirilmişdir. Mayonezin qiyməti isə 8 manat 17 qəpik deyil də 5 manat 49 qəpikdir. Mağazada paxlanın qiyməti isə 99 qəpikdir. Həmçinin qarğıdalı duru yağının qiyməti isə endirimdə olaraq 4 manat 89 qəpikdir və bir digər hədiyyəli məhsulumuzu göstərim sizə ki, bizim süfrə mayonezləri ilə yaşıl noxud konservası birlikdə 4 manat 25 qəpikdir. Derdin nedir aygır?